Dürüm eyni zamanda bizim burada hansısa babanın, hansısa nənənin 3 tane nəvəsi var. Onlar gözəl vətənpərvər mövzuda bir şeir hazırlayıblar. Biz birazdan bu şeiri dinləyəcəyik, amma gəlin əvvəlcə onları biz studiyamızda alqışlayaq. Onlarla bir balaca söhbət eləyək. Buyursunlar, gəlsinlər. Salam, mənim adım Turxan Hüseybovdur. Qardaşımın adı Cəmal Hüseybovdur. Bacımın adı isə Nərgiz Hüseybovadır. Bacın özü danışa bilir. Ha? Sən neçə yaşın var Nərgiz? 5. 5 yaşın var. Və sən neçə yaşın var Turxan? 3. Bu mövzuda nətər belə ağlınıza gəldi? Bax bu patriotik şeiri kim yazıb və bunu niyə belə oxumağa ehtiyac hiss elədiniz? Burada bütün sözləri atam yazmışdı. Bəs yaxşı, bu klipi YouTube-a da yerləşdirəcəksiniz mi? Yəni yerləşdirmişik. Bizim ordumuz istənilən vaxtda Azərbaycanın torpaqlarını azad etməyə qadirdir. Azərbaycan. Bayrağın uzan. Qələbən daimi. Müstəqilliyin əbədi olsun. Azərbaycan güclü dövlətdir və Azərbaycanın güclü ordusu var. İnşallah Azərbaycan ordusu. Bizi qoruyor, canına. Bizləri xoşbəxt gələcək üçün fəda edən. Azərbaycan əsgəri. Kefensiz yatanı. Sen şehit olsun. İncitme, yazıktır atanı. Deme, dünyaları alsan da bu cennet vatanı. Ey güdretli Azerbaycan ordusu. Bize dayım. Galebe. Hocalının. Üzülü kaldı. Allah. Çağların sesini al. Düşməni əzən, əllərindən öpürəm. Vur komandı! Opa, qəşəm! Azərbaycanım! Əziz, vətənim! Qanımız! Qanımız sənə, fəda ol! Bəli, bu arada bax burada Turxan, Cəmal və Nərgiz sizin hərənizə bax Sinema Plus-dan bir dənə bilet hədiyyə eləyirik. Bax hərənizə bax bir dənəsini və al sən də Cəmal, al sən də qəşək qızım. Bəli, hörmətli tamaşaçılar, bugün biz nənələr, babalar və nəvələr haqqında danışdıq. Düzdür, daha çox nəvələr və babaların necə deyirlər həyatına və onların elə bir ki, məsələlərə onların gözü ilə baxmağa çalışdıq. Məncə bunun onlara haqqı çatır. Biz sizə cəmiyyətin və məsələnin bir tərəfini göstərdik. Bunlardan siz özünüz də nəticə çıxararaq həyatda bu burada danışılanlardan, buradakı aldığınız məlumatlardan faydalana bilərsiniz. İndilik xoşça qalın, gələn görüşlərə dək.